Muğam ifaçısı Aytən Məhərrəmova ikinci dəfə ailə həyatı qurub. Belli aralayan ifaçı Hüseynova bacıları verilişində bildirib ki, pandemiya vaxtı nikaha girib. Kilolu qadınlara demək istəyirəm ki, ən köşünü bəyənmədiyim üçün arıqlamamışam. Kök olanda özümü daha gözəl hesab edirdim. Sağlamlıq üçün arıqladım. Pandemiya vaxtında ailə qurdum. Yoldaşım da hər gün dava edir ki, niyə arıqlayırsan? Arıqlamağım ona pis təsir edir. Çiçək ləqəbli aparıcı Şəhla Bakka sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Aparıcı Instagram hesabında yeni foto paylaşıb. Fotoda Çiçəyin oğlu Bakkas da yer alıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Ölkədə un məmulatının qiyməti bahalaşıb. Toptan satış məntəqələrində hər 50 kilogramlıq unun qiyməti 50 qəpik, pərakəndə satış məntəqələrində isə daha çox bahalaşıb. Satıcılar bildirib ki, qiymət artımını satış məntəqələri deyil, firmalar tətbiq edir.